Dəniz gözəl qardaşımız Evdar müəllim Ələkbərovun ansambl ilə bir yerdə məqsəd aranlı olaraq deyirəm bu günə dəvət olan dostlara salam. Bugünkü dəvətdə xoş gördük sizi. Qoy sizi oxşasın bu şirin kəlam. İşkilik
Eşit olsun. Bir daha zəhvəniz var şimdi. Əziz dostum, Allah dostlarına var eləsin. Çox hürmətli Saadəddin müəllim də burada, əsl dostlarla buydu. Elə olundur. Oh,
Adam az qalır dəli olsun dəli. İndi ha gəzirəm, tapa bilmirəm. Bir zaman qəlbimdə bitən dostları. Dəmir sarayında könül bağında sarı bülbül kimi ötən dostları. Cəbrini yerinə yetirmədiyim, ağır şələsini götürmədiyim, gen gündə yadıma gətirmədiyim, dar gündə dadıma çatan dostları. Dostan becə, qanqal bitirmə, bəhmən, zər axtar, hər şeyi götürmə, bəhmən, itirmə, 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 bəhmən, itirsən, tapmazsan, itən dostları, itən dostları. Əsir dostlarımın əsir dostuyam. İllə bu hikmət-i şuriyə, sən də dostuna yer saxlatacağında bədəndə, belə söyləmişdi atam gedəndə, yaxşı nəsillərin nəsir dostuyam. Əsir dostlarımın əsir dostuyam. Qoy, bizim qardaşımız Zöhran müəllimin əsir dostları, nəsir dostları var olsun və xanəndənin bu avazına bir alqış gəlməsə, sizi bağışlamaq olarmı? Allah hər birinizə bağlasın. Sənədi müəllim, xoş gördük. Biz buna çox sərbəzik, çox rahatıq. Ev bizim, sizin bizimdir. Keçən baxsa bağlara, xəyallara dağır mı görür? Hər bir insan xəyala dallanca, Nəriman Həsənzadə yazır ki, bu dünya nərdivandır. Qalxanda mehribandır, enəndə nə yaman. Göçdük pillələrdə yolun yarısında biz. Sən yuxarı qalxırdın, mən enirdim xəbərsiz. Səsiniz var olsun, Eldar müəllim. Oxu, oxu cövbələr, oxu. Oh,
Aynur xanımı mikrofona dəvət edək ki, musiqili meydana dəvət edək və Aynur xanımdan gözəl, həzin bir musiqi salamı sizlər üçün gələcək. Rica edirəm, buyurun, dinləyə bilərsiniz. Aynur xanım, buyurun. Ay, təşəkkür edirəm. Axşamınız xeyir olsun. Mən əyləşən hər bir balamızı istəyirəm, salamlayım. Körpə balamızı səmqərdən təbrik edirəm. Atasının, anasının təhvi olsun inşallah. Və gəlsin gözəl bir həzir olunumuz. Ondan sonra rəqslərimiz davam edəcək. Oh,
Vasif Əzim oğlu. Vasif buyursun. Ben dostumu burada gördüm. Merhaba, hoş gördün seni. Allah seni var anlasın. İnşallah bir Əzim mahnıyla başlayalım. Məqsəd müəllimə dediyi kimi oynaq mahnılarla devam edilir. Allah görürsün. Gördüm seni
Ve daha meraklarmayın adama.
Thank you.
Azərbaycanın yer alim Qasımovu. Girələm, nələr oluyorsun? Mənim ala gözlərim, gəzməzdən siz necə
Yaranlarına sorursam o günün sırrı daha. Benlerine sorursam o günün sırrı daha. Thank you.
sağ olun, bir daha da içerim. Nasıl sağ olun, sağ olun.